Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağımız Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağdır. Akif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Akif bəy, işğal olunmuş rayonlar tərəfi sərhədi keçməyiniz, bununla yanaşı həbs olunmanız və daha sonra azadlığa çıxmanız haqqında xəbərlər yayıldı. Tam olaraq bunu etməkdə məqsədiniz nə idi? Əvvəlcə qeyd edeyim ki, informasiya bir qədər qeyri-dəyik və müxtəlif informasiyalar yayıldı həmin aksiya ilə bağlı. Mən demək istəyirəm ki, o aksiyanın mahiyyəti ondan ibarət oldu ki, bu Qarabağ döyüşçüsü, məcburi köçkün, hüquqşünas Cəmal Əhmədov belə bir təşəbbüsdən çıxış elədi və sosial şəbəkələrdə təbliğatını apardı, müraciətlərini elədi. O cümlədə bizə də şəxsən Qarabağ Azadlıq Təşkilatından Akif Nağıya müraciət elədi ki, siz də buna dəstək verməlisiniz, müdafiə eləməlisiniz, istəyirik ki, müdafiə eləyəsiniz. Və biz də həm Qarabağ Azadlıq Təşkilatından bunu zakir elədik, həm də bilirsiniz, biz Qarabağ Komitəsi yaratmışıq, 2 aydan çox fəaliyyət göstərir. Azərbaycanın aparıcı siyasi partiyaları, ictimai təşkilatlar, Qarabağ döyüşçüləri cəmləşibdir orada. Deyək ki, məsələn, Müsavat Partiyası oradadır, Xalq Partiyası, İslam Partiyası, Klasik Xalq Cəbhəsi Partiyası, Ağ Partiya və digər partiyalar birləşibdir. Və həm də komitədə, Qarabağ komitəsində müzakirə edir ki, bu Qarabağla bağlı olan bir işdir, müzakirəyə münasibət bildirməliyik və ümumi qərarımız belə oldu ki, müsbət bir ideya kimi dəstəklənməlidir. Və dəstəkləyirik, amma biz təşkilatçı deyildik. Biz sadəcə olaraq mahiyyət belə idi ki, bizim komitədən Pənah Hüseyn, keçmiş baş nazir və deputat, Xalq Partiyasının sədri dedi ki, mən getmək istəyirəm, bir də mən dedim, bir də digər Qarabağ Azadlıq Təşkilatından üzvlərimiz qoşulmaq istədilər. Çox sayda istəmədik, hətta rayon şöbələrini mən dəvət eləmədim. Çünki əvvəlcə birincisi mahiyyətini bilmirdik, ikincisi də görünən tərəfi bu idi ki, Cəmal Əhmədov bir məcburi köçkün kimi öz yurduna qayıtmaq istəyir, bir fərd kimi. Və biz ona haradasa dəstək verməyə gedirdik və eyni zamanda əgər şərait uyğun olardısa, Pənah bəyə bilmirəm, mən özüm keçərdim cəbhə xəttini, Cəmal Əhmədovuna bir yerdə, mənim fikrim bundan ibarət idi. Yəni, bax, bu şəkildə oldu, danışılmışdı ki, saat 9-da Bərdə, Ağdam, Tərtər dörd yolu deyirlər, o dörd yoldan birbaşa Ağdam ərazisi istiqamətində yol var, orada qəsəbələr var, qaçqınlar üçün salınmış qəsəbələrdir və orada bir tək çınar deyilən bir yer var. Yəni, dörd yoldan sonra cəbhə xəttinə doğru qərar almışdı ki, orada toplantı olacaqdır. Və biz də yəni, müstəqil şəkildə biraz konspirasiyanı gözləmək şərti ilə ki, çox məlumat yayılmasın. İki maşından dörd yolu keçdik, həmin deyilmiş yerdə saat 9-da orada olduq. Və saat 9-da orada bizdən başqa, bizdən əvvəl və yaxud sonra heç kəs gəlib çata bilmədi ora. Ola bilər ki, bizdən sonra polisin o kordonunun müdafiə xəttini gücləndirdilər. Biz gedəndə də dörd yolda çox ciddi, deyək ki, müşahidə edirdi polislər, dayanmışdılar. O istiqamətə gedən maşınlara baxırdılar, amma hamısını saxlamırdılar. Çünki o işlək bir yerdir, orada yaşayış var. Təzəkən də oradadır, cəmaati yaşayır orada, qəsəbələr, köçkün qəsəbələri var, orada insanlar yaşayır. Hər bir maşını orada saxlasa, yoxlasaydı, orada böyük bir tıxac yaranardı. Amma baxırdılar. Ola bilər ki, nəzərlərindən qaçdıq, biz keçdik. Ondan sonra amma ciddiləşdirdilər və biz ora çatanda Çınar deyilən yerə çatanda orada artıq gördük ki, həm hərbiçilər dayanıbdır, yəni yolu kəsiblər artıq, eyni zamanda polislər də yaxınlaşdılar və düşdü orada maşınları saxladı. Onlar da bir diqqətlə deyirlər ki, maşınları burada saxlamayın, bura ateş altındadır, vura bilərlər, adamların çox sıxışlar yığışdığını görürlər ermənilər və ağaçların arxasına o istəyə deyirlər ki, maşınları o istəyə verin, saxladıq, orada dayandıq, bir xeyri dayandı orada 15 dəqiqə, 20 dəqiqə əlavə polis qüvvələri gəldi və dedilər ki, Tərtərin ərazisidir, həmin ərazidir, amma mən bildiyimə görə Tərtərin Ağdamın ərazisidir. Həm Tərtərə aid deyə ola bilər, həm də Ağdamı aid, bax, belə bir. Və oradan dəvət elədilər bizi, maşınları oturtdular, Tərtər polislərə sapardılar. Orada da polis rəisi də, əməkdaşları da çox diqqətlə bizə yanaşdılar. İdeyanı başa düşdüklərini bildirdilər. Yəni, o mənada başa düşdüklərini ki, bilirik nə eləmək istəyirsiniz, amma mənası yoxdur. Yəni, ordu var, dövlət var, dövlət öz işini görəcəkdir. O mənada bizə qarşı bizim hərəkətlərimizə biraz sərt, bizdən sərt davrandılar, amma 11 tərəfdən kobudluq eləsində elə bir şey yoxdur. Yəni, rəislə görüşdü o birləri də və izahat yazdıq ki, siz nə idi məqsədiniz, yəni rəsmiyyət üçündə, hər birimiz ayrı-ayrı otaqlarda bizi yerləşdirdilər. İzahatımızı yazdıq, məqsədimizi bildirdik və ondan sonra da bizi sərbəst bıraxdı. Hərçə bir 2 saat yaxın polis bölməsindən saxladı. Yəni, həbs deyəndə bax, buydu.
saxlamaq bu şəkildə idi. Ona görə mən istədim ki, informasiya obyektiv şəkildə olsun. Digərləri yanlış məlumatlar verənlər də var. İştirakçıların içərisində də yanlış məlumatlar verən var. Hələ biraz özünü qabartmaq istəyir, amma olan bax budur və orada da polis çəkiliş aparmağa imkan vermirdi, amma belə ki, bizlə gedən bizim mətbuat qorxunun nümayəndələrindən yüngül var, bir neçə şəkil çəkdilər. Bir yüngül var da 10 saniyə, 15 saniyə hətdə video görüntü götürə bildilər. Amma qalan şeyə biz ehtiyat edək ki, çəkdiyimiz dərimizi alırlar polislər. Ona görə eləmədik bax bunu. Bax belə, digər tərəfdən siz dediyin suala qayıdıram ki, yəni mahiyyət, məqsəd nədən ibarətdir? Torpaqların işğalının həddini artıq çox vaxt keçirdi. Və əhalinin içərisində, cəmiyyətin içərisində çox böyük bir narahatçılıq və narazılıq var. Adicə tutaq ki, biz işğal tarixlərində, indi Füzulinin Cəbrayilin işğal tarix oldu bu ay, ötən ay avqust ayında, Qubadlı işğal günü oldu, Şəhidlər xiyabanına çıxırıq, insanlar bizi az qalla ittiham eləsinlər. Bizim üzərimizə yer elədi, bəlkə də əllərinə keçən bizik də. Bu torpaq nə qədər işğalda qalacaq, nə qədər bunun 25 illiyi də artıq, nə qədər bu illə qeyd olunacaqdır. Və insanların içərisində elə bir qəzəb var ki, son qoyulmalıdır buna. Və insanların içərisində, bax deyirsiniz ki, tutaq ki, keçdiniz, nə olacaqdı onun içərisində? Körtəbii şəkildə insanların içərisində bu ideya yarandı, mən öz torpağıma qayıdıram. Və orada olanda bizə dedilər ki, bir ay, ay yarım bundan əvvəl bir Ağdam sakini gəldi, bizə müraciət elədi ki, buradan keçmək istəyirdi. Yəni hərbiçilər dedilər, polislər dedilər, biz imkan vermədi, deyirmiş ki, mən gedirəm atamın qəbrini ziyarət eləməyə. Mən 25 ildir, 25 ildən çoxdur ki, torpağımın didərgini düşmüşəm. Buradan da baxıram orada qəbirsandığımıza, yerimizə, yurdumuza. Mən niyə dözməliyəm buna? Və hardansa keçibdi, yəni nəzarətsiz olubdu, ya gecə olub, nə olubsa, gedib mina üzərinə düşübdü, həyatını itiribdi. Yəni insanların içərisində var bu artıq ki, mən torpağıma qayıtmaq istəyirəm. Digər tərəfdən, yəni bu ideya 1999-cu ildə biz bu ideyanı Qarabağda təşkilatı, o dövrdə düzdür Qarabağ üzrə Koordinasiya Şurası vardı. Bütün partiyaların bir birliyi vardı. O birlik tərəfindən yığışdıq məsləhət elədik ki, belə bir ideyanı həyata keçirmək istəyirik və 99-cu ilin may ayının 8-də Şuşanın işğal günündə Şəhidlər xiyabanından izdihamlı bir yola salma mərasimi oldu bizi. Amma bizi hardasa heç 50 metr, 100 metr getməyə imkan vermədi. Hamı tutulur, həbs aldılar, içəri saldılar. Ondan sonra Qarabağ təşkilatı özü hər il mayın 8-də o yürüyüşləri təkrarlamağa cəhd göstərdi. Hər il mayın 8-də 2004 hər dəfə də bir dəfə az neftə qədər getdik. Bir dəfə deyək ki 20-ci dairəyə qədər gedə bildik. Bir dəfə Qaradağda o mayak var. Mayakın yanına qədər gedə bildik. Orada polislər tutura qaytardılar. Amma 2004-cü ildə qərara gəldik ki başqa formada eləyək. Biz maşınlara oturduq Bakıdan rayonlardan və hardasa bir 100 nəfərdən artıq adam. Və maşınlarla biz getdik həmin istiqamətdə Yevlax ərazisində saxladıq maşınları, görüşdük hamımız bir-birimizlə, karvan şəklində düzüldük, getdik həmin o dörd yola, həmin o istiqamətdə. Və orada dörd yoldan o dövrdə, 2004-cü ildə şlaqbaum vardı, ümumiyyətcə o tərəfə buraxmaq çox çətin idi. Yəni orada post var, indi də var amma biraz yüngül buraxırlar, çünki orada yaşayanların sayı artıbdır, onların hamısını yoxlamaq mümkün deyil. O dövrdə orada saxladılar bizi ki, mümkün deyil. Oradan biz yürüyüşlə harca 8 kilometr səngərlərə qədər yürüyüş elədik. Orada da dayandıq, sözümüzü dedik, hərbiçilərə çatdıq orada biz. Və oradan da məqsədimizi də bildirdik ki, biz öz torpağımıza qayıtmaq istəyirik. Beynəlxalq hüquq normalarda, BMT-də hamısı həmin ərazi mənim ərazim kimi, Azərbaycan ərazisi kimi tanıyırlar. Biz qayıdırıq o hüququmuzu reallaşdırıb öz torpağımızda yaşamağa. İndi minyə düşərik, orada düşərik. Öldürərlər, bizi öldürərlər. Amma tutaq ki, erməni də hiyləgərdir. Başa düşür ki, orada bizə qarşı atəş açsalar və minyə düşsək, bütün dünya ayağa qalxacaqdır. Ona görə də ola bilər ki, şərait yaratsa, biz gedək çataq X nöqtəsinə, öz kəndimizə. Və fikrimiz də ondan ibarətdir ki, əgər bu, mən getdim çatdım öz kəndimizə çatdımsa, mən orada başlayıram yaşamağa. Lap çöldə yaşayıram, quru yerdə yaşayıram, qazmada yaşayıram. Amma biz o hərəkətimizlə həmin ərazilərin Azərbaycan ərazisi olduğunu təsdiq eləmiş oluruq. Orada Azərbaycanın süveren hüquqlarını təsbit edirik, bərpa edirik. Və bizim ardımızca Azərbaycanın polisi də gələ bilər həmin əraziyə artıq. Çünki mən gedib yaşayıram orada. Mən orada gedib ermənilərin işğalçı rejiminə tabi olma fikrim yoxdur. Bizim məqsədimiz budur ki, mən orada yaşayıramsa, mənim ardımcan orada Azərbaycanın süveren hüquqları bərpa olunubsa, Azərbaycan polisi də gələ bilər, Azərbaycanın mühəndis işçilər də gələ bilər, orada evdə tikə bilərlər, çadırda qura bilərlər ki, ora gələn insanlar, mən gəldim, mənim ardımcan başqası gəldi, 10 nəfər, 20 nəfər başlayır orada yaşamağa. Bax, ideya bundan ibarətdir. Bax, bunu biz həyata keçirmək istəyirdik. Ona görə də kənardan kiməsə biraz qəribə gələ bilər, qeyri-real gələ bilər, realdır. Və bu ideyadan da geri çəkilməmişik biz. Hansısa formada yenidən qayıdacaq bu ideyanın üzərinə. O tərəfdən Azərbaycan ordusu müharibəyə hazırlaşmalıdır, hərbi əməliyyatlara hazırlaşmalıdır, o işi həyata keçirməlidir, özləri bilərlər.
O istiqamətdə beynəlxalq təşkilatlar danışıqlar aparırlar, nə edirlər, o bir istiqamət. Bu da xalqın içərisindən gələn bir təşəbbüsdür. Mevkidin Azərbaycana gəlişi, Qarabağın azadlığı məsələsində hər hansı bir dəyişikliklər olacağından xəbər verilmir? Almaniyanın ümumiyyətlə regionda fəallaşması mən hesab edirəm ki, Azərbaycanın maraqlarına cavab verir. Amma belə götürək də, hər bir dövlətin özünün maraqları var. Almaniyanın da maraqları var. Bizə deyək ki, dost, qardaş, Türkiyənin öz maraqları var, biz onlardan həmişə dəstək gözləyirik. Din, bir dil, böyük bir hissəsi dillə bağlı, böyük əksəri, hamısı dinlə bağlı olan İrandan o kəməyi gözləyirik ki, yəni bizə qardaş, qonşu ölkələrdir. Onlar o dini təəssübkeşliyi, dil təəssübkeşliyi, etnik təəssübkeşliyi öz yerində. Amma hər bir dövlətin özünün marağı var. İranda marağı var, Türkiyəndə marağı var. Avropa dövlətini görsək, onların ümumiyyətlə öz maraqları var. Heç bizdən üst-üstə düşmür onların maraqları. Ona görə də Almaniyanın da maraqları var regionda və o maraqların böyük bir qismi iqtisadi maraqlardır. Düzdürməyə siyasi təsirlərini artırmaq istəyir. Birisi, Almaniya regionda, Cənubi Qafqazda gedən proseslərdə tam kənarda qalmışdı. Ümumiyyətlə, Rusiyanın ixtiyarına verilmişdi. Bir qədər indi Amerika fəallıq hərdən öz maraqlarını müdafiə eləməyə çalışırdı və bilirsiniz ki, Xəzərin statusu ilə bağlı, Xəzəryanı ölkələrin bağladığı sazişdən sonra Amerikanın elə bir ki, iştirakı tam məhdudlaşır burada. Yəni, Xəzəryanı ölkədə Rusiya, Qazaxıstan, Türkmənistan, İran, Azərbaycan razılaşmadan sonra həmin o istiqamətə yönəlir ki, bizik burada, Rusiya əsas təsir. Amma Almaniya ona təşəbbüs edirsə, Avropa ona təşəbbüs edirsə, bu təbii ki, müəyyən bir siyasi təsirlərini artırmaq istəyirlər. Və siz də yəqin bilirsiniz ki, Almaniya, Fransa, Azərbaycanda özünün təsirini artırmaq üçün müxtəlif vasitələrdən istifadə edir. Ayrıca təsir məsələsini deyək. Bu günləri Azərbaycanda ingilis dili düzdür, Amerikanın xətti ilə ön sıradadır, yəni təhsillə bağlı, məktəblərin açırlar, kurslarını açırlar. Fransızlar ikinci yerdədir, Almanlar üçüncü yerdədir. Bu saat ideya bundan ibarət, Azərbaycanda bunu müdafiə edənlər var, Avropada da. Avropada bizim dostlarımız var, onlar deyirlər ki, biz Alman kurslarını sürətlə açmaq istəyirik Azərbaycanda, var özdə. Bu yaxınlarda mən bildiyimə görə Höte Universitetinin filialını da burada açmaq istəyirlər. Həm kurs olacaq, həm orta təhsil verəcək, həm də birinci kursuna ali universitetə qəbul edib Almaniyaya göndərir. Təxminə bax, belə bir plan var. Yəni, o Azərbaycanda, Cənubi Qafqazda öz mövqeyini, təhsilini gücləndirmək istəyənlər ki, bir də iqtisadi maraqlar təbiidir. Yəni, hamı da onu hiss elədi ki, Avropa üçün bu günləri enerji təhlükəsizliyi məsələsi ən vacibdir, həyat məsələsidir, yəni qazla bağlı, neftlə bağlı, xüsusilə də qazla bağlı və Rusiyaya paralel qaz boru kəmər, təbii qaz boru kəmərlərinin çəkilişində çox maraqlıdırlar. O proses də gedir Türkiyənin vasitəsilə, Yunanistana, oradan Avropaya artıq birinci hissəsi ilə bağlı proses gedir. Onu genişləndirmək istəyirlər. Hətta belə planlar var ki, gələcəkdə, yaxın gələcəkdə Türkmənistan, biraz gec müəyyən şərtlər daxilində İran qazını da Azərbaycan üzərindən, Azərbaycan vasitəsilə Avropaya nəql eləmək və bu da Avropanın çox ciddi enerji təhlükəsizliyinə çox ciddi bir töhfə vermiş olacaq. Onda çox maraqlıdır Avropa. Almaniyada o xəttlə gəlir. Biz ki, Almaniya xeyli vaxtı rəsmi qayda kənarda qalmışdı. Proseslərə qoşulmur, müdaxilə eləmirdi. Söhbətlər də vardı ki, Almaniya həm sədr kimi Fransanı əvəz eləsin, daha doğrusu Avropa Birliyi əvəz eləsin və onun da içərisində Avropa Birliyinin adından Almaniya çıxış eləsin. Yəni lider dövlət, Avropanın lider dövlətidir. Qarabağ məsələsi ilə bağlı Almaniya nə addım ata bilər, hansı müsbət reaksiya verə bilər? Görsənmədi bu səfər, Angela Merkel'in bu səfərin gedişində Qarabağla bağlı hansısa bir, deyək ki, fərqli bir mövqeyi, ciddi bir təşəbbüs hiss olunmadı. Mən siz də izləyirdiniz, biz də izləyirdik. Lakin Ermənistanda olarkən belə bir ifadə işlətdi ki, biz, yəni Almaniya, Dağlıq Qarabağ münaqişəsinin həlli, dinç yolla həlli məsuliyyətini öz üzərimizə götürməyə hazırıq. Ciddi bir ifadə idi bu. Bunun arxasında nə dayanır, onu ancaq özü bilir o. Doğrudan mı təşəbbüs edir, doğrudan mı məsuliyyəti və yaxud təşəbbüsü özlərinə götürür? Bilmək olmaz. Amma Azərbaycanda, Bakıda olanda o ifadələri xeyli yumuşaltdı. Biz o belə ifadə işlətdik ki, Dağlıq Qarabağ münaqişəsinin dinç vasitələrlə həllini istəyirik, istəyirik. Belə bir ifadə işlətdi. Biraz yumuşaq ifadə işlətdi. İndiki şəraitdə Rusiya ilə Almaniyanın münasibətləri nisbətən yaxşıdır. Yəni Amerika ilə Rusiyanın münasibətlərinə baxanda Almaniya-Rusiya münasibətləri daha yaxşıdır iqtisadi əlaqələr baxımından. Ən azından tutaq ki, Amerikanın həm Avropaya, həm Rusiyaya təzyiqi altında onlar bir-birinə yaxınlaşmaq məcburiyyətindədirlər.
Ona görə də Rusiya ilə də təkcə münasibətləri korlamaq istəmir Almaniya. Qarabağ məsələsinə müdaxilə edirsə, Rusiya qısqançlıqla yanaşır Rusiya Qarabağ məsələsinə kimisə müdaxilə etməyinə. Ona görə də orada biz deyək ki, Almaniya bu məsələyə müdaxilə etməyə cəhd göstərəcək, inandırıcı deyil. Və sizə deyim ki, Qarabağ Azad Təşkilatı müraciət ünvanladı səfərindən hardasa bir həftə əvvəl. Və onu biz Almaniyaya göndərdik, oradakı dostlarımızdan xahiş elədik ki, Alman dilinə tərcümə eləsinlər, dəftərxanasına onların təqdim eləsinlər. Eyni zamanda səfirliyə göndərdik və bir gün səfərinə bir gün qalmış, avqust ayının 23-də Qarabağ Komitəsinin adından da biz müraciət ünvanlandıq Angela Merkel, nəyi görmək istəyirik və mümkün olsa bizdən də bir təmaslara girsinlər və ikinci məktubumuzu göndərən səfiri aparmışdı bizim nümayəndələr və Əvəz Zeynallı və Tural Abbaslı ikisi getmişdilər və onları səfiriyyətə qəbul edədilər, çox diqqətlə yanaşdılar ki, sizin təkliflərinizi hökmən xanım Merkelə çatdıracaq, amma çatdırdılar, reaksiyası nə oldu bilmədik, yəni görüş olmadı onunla, bax belə. Putin Azərbaycan prezidenti İlham Əliyev ilə görüşdü. Ermənistanın keçmiş prezidenti Robert Qaçaryan parlamentə öz namizədliyini verdi. Burada iki maraqlı məqam var. Birinci məqam Paşinyanın qərbə yaxınlığı, ikinci məsələ isə Köçəryanın Rusiya ilə Putinlə əlaqələri. Sizcə Rusiya Qarabağ məsələsində Azərbaycanı güzəştə gedəcəkmi? Rusiya Qarabağ məsələsində Azərbaycana güzəştə gedək deyirsiniz siz. Yəni, Azərbaycanın tərəfini tuta bilərmi, obyektiv mövqeyə keçə bilərmi? Bu, ən vacib sualdır. Qarabağın tarixi də bundan asılıdır. Onun müəyyən əlamətləri görsənir. Yəni, Rusiyanın obyektiv mövqe tutması ilə bağlı və deyir ki, hər şey müqayisədə dərk olunur. Mümkün olmayan şey də yoxdur siyasətdə. Hər kəs bilir ki, bu münaqişənin yaranmasında, idarə olunmasında bugünə qədər özü üçün də, öz maraqları üçün istifadə edən Rusiyadır. Yaranmasında da Rusiyanın roludur. Mən isə belə ki, bu Rusiya cəmiyyətində də bu saat siz də izləyirsiniz. Siyasi ekspertlər, politologlar, Kremlə yaxın deyək ki, sözçülər deyirlər, dırnaq arası, qeyri-rəsmi sözçüləri. Onların dilinə belə bir ifadə son dövrdə tez-tez səslənir ki, Qarabağın işğalında Rusiyanın iştirakı yoxdur. Belə ifadə səsdir. Özlərinə bəraət qazandırmağa çalışırlar. Və belə bir tez ortaya atırlar ki, o dövrdə, Yeltsinin dövründə Rusiyaya xidmət eləmirdi Rusiyanın rəhbərliyi. Amerika tərəfindən idarə olunurdu. Yəni, məsuliyyəti, o dövrdə atılan adımların hamısının məsuliyyətini Amerikanın üzərinə atmaq istəyirlərkən, Amerikanın sifarişi ilə Yeltsin hökuməti bu adımları atırdı. Belə bir tezis. Nə dərəcədə doğrudur, həqiqətdir, müəyyən qədər hər şeydir, müəyyən həqiqət anları var. Amma Rusiyanın məsuliyyətini qətiyyən kənarlaşdırmır. Amma mənim dediyim odur ki, Rusiya cəmiyyətində deyək ki, Qarabağın işğal olunmasından xəcalət hissləri hiss olunur ki, özlərini günahkar hesab edirlər. Bu da onunla irəli gəlir ki, Azərbaycanla münasibətləri qurmaq istəyirlər. Onu etiraf edirlər o şəkildə ki, Azərbaycanla münasibətləri qurmaq üçün o səhvlərin üzərindən keçilsin və yaxud da onların günahı olmasın, göstərilsin. Bax, bu əlamətlər hiss olunur. Başqa bir məsələni də mən demək istəyirəm ki, Rusiyanın bu günləri Ermənistanda daha çox maraqlar var, yoxsa Azərbaycanda. Yəni, reallıq bundan ibarətdir ki, Rusiyanın Azərbaycanda daha çox maraqlar var, hər cəhətdən. Başqa bir cəhətində, mən o birilərini sadalayıb geniş bir mövzu demək istəmirəm, Ermənistanı Rusiya yaradıbdır. Bugün onların özləri də etiraf edirlər və təhqir edirlər erməniləri ki, biz əlimizi kəsirsiz, məhv olarak biz yaratmışıq. Yəni, ermənilər ora rusları köçürüblər və həmin ərazidə də erməni dövlətini ruslar yaradırlar. Məqsəd də ondan ibarət olub ki, ermənilər ora köçürməklə erməni vilayəti yaratmışlar o vaxt 19-cu əsrin əvvəllərində. Məqsəd o idi ki, həmin ərazidən Türkiyə və İrana qarşı bir meydança kimi istifadə eləsinlər. Yəni, o dövrdə Rusiya ilə Türkiyə ilə İran arasında münasibətlər çox sərt idi. Yəni, Qafqaz uğrunda onların arasında mübarizə gedirdi. Və ermənilər də ona görə yığdılar ki, ora ermənilərdən Türkiyə və İrana qarşı istifadə edir. Yəni, düşmənçilik meydançası kimi yaratdılar. Bu günlər Rusiya Türkiyə ilə yaxınlaşır, Rusiya İranla yaxınlaşır. Ciddi bir strateji əməkdaşlıq var onların arasında. Suriyada ciddi şəkildə özünü göstərdi. Digər sahələrdən də, yəni Trumpın təzyiqi Rusiya, İran, Türkiyəni bir-birinə yaxınlaşdırır. İndi belə bir şəraitdə məntiqli bir tez ortaya çıxır ki, bu günləri Rusiya, Türkiyə və yaxud İrana qarşı düşmənçilik meydançası yox, dostluq meydançası lazımdır. Bu dostluq meydançasında Azərbaycan rol oynaya bilər, dostluq körpüsünü. Özləri də etiraf edirlər ki, biz Azərbaycan vasitəsilə İrana çıxa bilərik, Azərbaycan vasitəsilə Türkiyəyə çıxa bilərik. Bu şəraitdə bizim xeyrimiz o dediyin sualın cavabını, yəni 100% demək olmaz.
Bax, onun cavabı o şəkildə. Bir müqayisədə gətirin mən sizə ki, 1991-ci il mart ayının 17-sində Qarbaçov bir referendum keçirdi. İttifaqı saxlasınlar, yoxsa yox. İttifaqı saxlaması ilə bağlı. Yəni, istəyirin dağılmasını istəmirdi Qarbaçov. Hansı yenilənmiş bir formada saxlamasını istəyirdi. İmperiyanı saxlamaq istəyirdi. Və ittifaqa kim səs verəcək bunun saxlanmasına? O dövrdə xatırlayırsınız. İndiki elə müqayisəyə uyğun gəlir ki, Ermənistan Terpetrasiyanın vaxtında birmənalı qərb mövqeyi tutmuşdu. Ermənistan heç həmin referendumda iştirak eləmədi. Boykot elədi. Azərbaycan iştirak elədi. Səs də verdi ki, ittifaqın qalmasında maraqlıyıq, səs veririk. Ondan sonra may ayında dedi, məşhur o Çaykənd əməliyyatı, Qadusu əməliyyatı başladı və onun nəticəsində Xankəndinə qədər Azərbaycanın OMON-u və müəyyən qədər də SSR-nin hərbi hissələri təmizləmişlər ərazi işğalçılardan, bandit, quldur dəstələrindən. Çox böyük panika içərisində idi o dövrdə ermənilər. Hətta mən deyim sizə ki, 1991-ci ilin iyul ayında Xankəndindən böyük bir heyət gəldi Bakıya. Qırqaryan adında bir partiya funksionerinin başçılığı altında, yəni Komünist Partiyasının tanınmış adamlardan idi. Gəldi burada, Ayaz Mütəllibovla da görüşdü, prezident kimi, cəmiyyətin müxtəlif təbəqələrindən də görüşdü və onların mövqeyi, yazılı mövqeyi ortadaydı ki, biz Azərbaycanın ərazi daxilində qalırıq, sadəcə olaraq bizim müəyyən təhlükəsizliyə və inkişafımıza təminat verilir və bu məsələni bu şəkildə Azərbaycanın ərazi bütövlüyü çərçivəsinin Dağlıq Qarabağ məsələsini həll eləyirik biz. Yəni öz başına gəlməmişdi, heyətdən gəlmişdi və böyük bir deyək ki, qüvvənin adından gəlmişdi. Qayıtdı, qayıdan kimi orada onu qumbara ilə küçədə ilə atdılar ayaqlarının altında, öldürdülər. Yəni maraqlı qüvvələr var idi ki, o proses elə getməli deyil. Sonra da QKÇP baş verdi avqust ayında və ondan da o proses dayandı. Yoxsa həmin dövrdə məsələ bəlkə də bitərdi. Çünki Rusiyanın SSR-i hələ qalırdı, mövqeyi Azərbaycanın tərəfində idi. Yəni, bax, o dediyimiz məsələ indi oxşar proses gedir ki, ermənilər qərb mövqeyini tutublar, Rusiyanı qıcıqlandırır. Deməli, Rusiyanın rəhbərliyi, bugünkü rəhbərliyi məsələlərə digər amillərin təsiri altında, həm də bu amilin təsiri altında obyektiv mövqe tutub Azərbaycanın öz torpaqlarının azad edilməsinə göz yuma bilərlər, sükutla razılıq verə bilərlər. Bu ehtimal var, amma yenə də onu bilməyənalı şəkildə iddia eləmək çətindir. Regionda qəribə proseslər gedir. Türkiyənin Rusiya ilə ittifaqa girmə fikri olduğu iddia olunur. Sizcə belə bir ittifaq baş tutsa, Azərbaycanın Qarabağ məsələsində Türkiyə Azərbaycanın tərəfində duracaqmı? Bu da maraqlı məsələdir. Rusiya ilə Türkiyə yaxınlaşır və aralarında bazarlıq prosesi gedir. Bizim üçün həmin o bazarlıqda Qarabağın taleyi maraqlıdır. Amma təkcə Qarabağ məsələsi deyil axı onların arasında. Onların arasında Suriya məsələsi var, onların arasında Balkan məsələsi var, Gürcüstan məsələsi var, Ukrayna məsələsi var. Bu yaxınlarda mən Rusiya şərhçilərinin bir fikrini oxudum ki, onlar hesab edirlər ki, Rusiyanın, ta ki bazarlıq gedirsə Türkiyə ilə Rusiyanın arasında, o bazarlıqda Rusiyanın marağı daha çox Suriyə ilə bir də Ukrayna ilə bağlıdır. Çünki Türkiyə o məsələlərdə Rusiyaya güzəştə geçsin. Digər tərəfdən göstərilir ki, Türkiyənin marağı isə daha çox Qarabağ və bir Suriyadadır. Yəni, deməli, bu Türkiyə ilə Rusiya öz aralarında Suriya məsələsində razılığa gəlməlidirlər, kim kimə nəyə güzəştə gedəcəkdir. Və Qarabağ məsələsində mən çox qəribə gəldi ki, siz dediyiniz bundan əvvəlki sualı oxşuyur ki, Rusiya ciddi maraq göstərən tərəf kimi göstərilmir. Qarabağ məsələsində. Türkiyə maraqlı olduğu, İranın maraqlı olduğu göstərildi Qarabağ məsələsində. Qarabağ məsələsinin Azərbaycanın xeyrinə həll olunmasında. Ona görə də o gümanları irəli sürə bilərik ki, həmin o bazarlıqda Türkiyə israr eləsə, Türkiyənin israr eləməsi üçün Azərbaycan cəmiyyətinin təzyiqi lazımdır, Türkiyə cəmiyyətinin təzyiqi lazımdır, bir də Azərbaycan hakimiyyətinin Türkiyə ilə münasibətlərində deyək ki, onların istəklərinə uyğun hərəkətləri lazımdır. Mən belə hesab edirəm. Yəni, burada söhbət ondan gedir ki, əgər bu günləri Türkiyə Rusiya ilə münasibətləri normallaşdırır, Rusiya tələb edə bilər ki, Abxaziyanı və Cənubi Asetiyanın müstəqilliyini tanı. Türkiyə qalacaq sual qarşısında. Tanısa, Gürcüstanla münasibətlər yorulanır. Bax, belə bir çətin məqamdır. Və yaxud Ukrayna ilə bağlı. Rusiya tələb edə bilər ki, sən Ukraynada Kırımın Rusiyaya keçməsini tanımalısan, eyni zamanda Şərqi Ukrayna ilə bağlı Rusiyanın mövqeyinə dəstək verməlisən.
Bunu Türkiye ondan iğnesin burada. Rusya ile yakınlaşırsa geri son dediğini Ukrayna için büyük bir devletle münasebet körlenebilir. Bak söhbet ondan gelir. Bak onların orada hansı razılığa gelecekler? Orada Türkiye Gürcistan'ın önemini yükseltecek veya da Ukrayna'nın yoksa Azerbaycan'ın önemini yükseltecektir. Bu Türkiye'nin rehberliğinin asılıdır. Ha, biz istediğimiz odur ki Türkiye bir mənalı şekilde desin ki her şeyde güzəşte gedirəm. Bir dənə Qarabağ məsələsində Azərbaycan maraqları təmin olunmalıdır. Biz onu istəyirik. Amma Türkiye dövlət də onun öz maraqları var. Biz onu Azərbaycanın xatirini öz maraqlarından imtina etməyə çağıra bilməliyik, məcbur edə bilməliyik. Amma eləməliyik. Çünki Ukrayna ilə bağlı da münasibətlər, bağlılıq var. Ukrayna ilə də Türkiyə böyük ehtiyacları var. Müəyyən bir dövrdən sonra Ukrayna Türkiyəni deyətə dırnaq arası bağışlaya bilər. O hərəkətini. Və yaxud Gürcistan da Türkiyə ilə bağlı yaxınlaşması çox maraqlıdır. Elə bir hərəkət eləyərsə Türkiyə, müəyyən bir dövrdən sonra siyasətdə belədir də, kimisə təyyarəsini vurur, müəyyən dövrdən sonra bağışlayırlar. Gürcistan da bağışlaya bilər. Amma Azərbaycan, Qarabağ məsələsində Türkiyə axıra qədər bizim mövqeyimizi tutmasa, onu Azərbaycan xalqı Türkiyə xalqına, türkilərə heç vaxt bağışlamaz. Bunu Türkiyədə bilirlər. Bax, məsələn, bax, bu tərəfləri var. Ermənistan mətbuatında Azərbaycan vətəndaşının Ermənistan tərəfə keçməsi barədə məlumat yayılıb. Sizcə Azərbaycan məmurları düşməndən o qədər qəddardırmı ki, Azərbaycan vətəndaşı düşmən tərəfdə sığınacaq istəyir? Vaxtaşırı, elə hadisələr baş verir. Bu yaxınlarda bilmirəm. Olub elə bir hadisə yoxsa yox, bilmirəm mən. O bir qadın. Yaxınlarda. Evet. O qadını yoxlayacaqsan, görəcəksənsə ermənidir bir tərəfi və yaxud hamısı burada yaşayırmış. Təmiz qanlı Azərbaycanlı o adımı heç vaxt atmaz. Mən həmişə demişəm orada. Bəzən görürsən ki, çox müxtəlif çətinlikdə, ağır şəraitdə olan azərbaycanlılarla rastlaşırıq. Bizim yanımıza gəlirlər. Son hədd kimi deyirlər ki, mən gedib Azərbaycanın vətəndaşlığından imtina edəcəm, keçirəm Ermənistan əməkdaşlığına. Bu gün gedirəm məktub yazmağa, keçirəm Ermənistanın prezidentinə, keçirəm sizin tərəfinizə. Yəni emosional vəziyyətdə insanlar o qədər haqsızlıq edirlər onlara qarşı məmurlar. Onun qarşısında bu addım atmağa ən azından deyir. Amma mən hesab edirəm, hər dəfə insanlara da deyirəm ki, ona heç halda getmək olmaz. Yəni, gedib özünü öldürmək ondan yaxşıdır. Özünə qəsd eləmək ondan yaxşıdır. Və yaxud sən Ermənistana getdin, Ermənistan özünü nə gündə yaşayır ki, sənə də hansı şərait yaratsın. Əgər səndə doğrudan belə problemlər varsa, başqa bir ölkəyə çıx ki. Çıx get Türkiyəyə, çıx get İrana, çıx get Avropaya. Yəni ona görə də mən isə verəm ki, o yanaşma normal yanaşma deyil. Qanı yenə də deyirəm ki, Azərbaycanın Türk qanı olan, müsəlman qanı olan insan heç vaxt o addımı atmaz. İndiyənə qədər də mən bildiyimə görə bir ailə getmişdi uşaqları ilə. Onların da sonra məlum oldu ki, yəni bir tərəfi erməni idi. Erməninin qohumluqları var idi. Başqa geniş şəkildə olsun, mən başqa faktlar bilmirəm. Yəni orada bir siyasi spekulyasiya məsələsi var orada. Bilirsiniz ki, Ermənistanda da Azərbaycana gələnlər var. Daha çox gələnlər var Ermənistandan. Gəlirlər bura, onlar da şərtlərini kəsirlər ki, gəldi üçüncü ölkəyə getmək istəyirik buradan. Onların motivini mən başa düşürəm. Onlar belki Ermənistandan çıxıb gedə bilmirlər. Ermənistandan getdin, belki Avropaya gedir, deyir, nəyə gəlmirsən? Amma oradan gəldi Azərbaycana. Azərbaycandan da gedirsə, deyirəm, Azərbaycan uzun müddət yaşaya bilmərəm ki, Ermənistandan da qayıda bilmərəm, tərk eləmişəm, mənim həyatıma təhlükə var. Yəni, bax, o ssenari ilə gəlirlər burada, buradan çıxıb üçüncü ölkəyə gedirlər, ermənilərin içərisində geniş, onların o satqın xüsusiyyətinə, xislətinə mənsubdur o. Amma Azərbaycanlılar xas olan xüsusiyyət deyil. Yenə deyirəm ki, o yanlış bir addımdır və o addım atanlar ancaq ermənilərlə bağlıdır və yaxud çoxlu sayda məbləğdə onlara pul vəd edirlər və inanmıram ki, onlar getsinlər. O gedənlərin içərisində, mən xatırlayıram, o ailə getmişdi, cavan ailə idi. Şikayətləri ilə mətbuata çıxırdı oradan ki, bunlara adam yerinə də qoymadılar bunları. Ha, belə. Avropada yaşayan aktiv azərbaycanlılar Dünya Azərbaycanlıların Qarabağ Azadlıq Hərəkatı adlı təşkilat yaradır. Bundan xəbəriniz varmı və buna fikriniz nədir? O prosesin içərisində mənlə də varam. Başlayanda o proses başladı. O proses başlayanda Avropada yaşayan fəal dostlarımız, daha doğrusu mən sizə deyim ki, may ayının 12-sində biz miting elan eləmişdik. Həmin o mitingin ideyası ətrafında Avropadakı bizlə həmfikir olan insanlar, dostlar əlaqə yaratdılar və orada da bir komitə yaratdılar, bir qurum yaratdılar və qurumun xəttini hətta Almaniyada aksiyada keçirdilər. Yəni Rövşən Qəmbərin başçılığı altında digər dostlar da iştirak elədilər. Sonradan onların içərisində bu ideya yarandı ki, yəni Avropanı, Amerikanı, digər ölkələri əhatə edən bir təşkilat yaransın. Qarabağ Azadlıq Təşkilatına deyək ki, yaxın bir
təşkilat olsun. Və mən də dəvət edirəm həmin prosesə. Bu saat bu günlərdə həmin proses davam edir və dünya azərbaycanlılarının Qarabağ azadlıq hərəkatı. WhatsApp sistemi var, orada qruplarımız var. İndi mən telefonumu açsam orada da görəcəksiniz. Bir neçə o istiqamət elə birinin adı Qarabağ azadlıq hərəkatı adlanır. Müzakirələrimiz gedir. O prosesdə Rövşən Qəmbərdir, Elman Mustafazadədir, Əhməd Cəlaloğludur, Nərman Qəhrəmanlıdır, Bakıda yaşayır, buradan o prosesdə fərişdə. Lümunat xanım Bakıdan qoşulur, həvəl qadındır. Moskvadan Fuad Abbasov, jurnalist, elə o da o ideyanı özünün öz studiyası vasitəsilə, Misra studiyası vasitəsilə, elə bugün saat 8-də canlı yayımız olacaq ondan bir yerdə. O da o ideyanı təbliğ edir. Digər ölkələrdən də, Amerikadan da qoşulanlar var, Türkiyədən də qoşulanlar var. O proses gedir, amma ciddi çətinliklər var. Yəni, deyək ki, siyasi mənsubiyyət baxımından müəyyən istiqamətə yol çəkmək istəyənlər var. Qarabağ azadlıq təşkilatını səmimi və yaxud qeyri-səmimi qəbul etməyən adamlar var. Yəni, səmimi şəkildə deyirəm, açıq söhbətlərimiz gedir orada. Əsassız Qarabağ azadlıq təşkilatını ittihamlar səsləndirənlər var. Hər cür adamlar var, yığışıb dora. Şəxsən mənim mövqeyim bundan ibarətdir ki, Qarabağ azadlıq təşkilatına kimin mənfi və ya müsbət münasibətinə asılı olmayaraq əsas məsələ bir araya gəlməkdir. Bir yerdə hərəkət eləməkdir. Və o prosesdə gedir. Gedir o proses. Yaxın vaxtlarda mənim də öz yanaşmam var. İndi Əhməd bəy o proseslərə daha çox rəhbərlik edir. Amma Elman bəy də, Rövşən bəy də, Nərman bəy də, Lümrət xanım da fəal şəkildə iştirak edirlər. Və orada bizi şəxsən mənim hiss edirəm ki, təhlükə nə idi? Müəyyən bir müxalifətçilik meyli, Azərbaycandakı müxalifətçilik meyli orada hiss olunduğu üçün o müxalifət qanadına yönəlsin o, onların nəzarət altında olsun. Amma birinci gündə mən demişəm ki, biz demirik ki, hansısa bir siyasi mənsublu adam bura qoşulmasın. Qoşulsun, amma öz siyasi xəttini orada təbliğ eləməsin. Və hərəkatı özünün siyasi maraqlarına, təmsil etdiyi qurumun siyasi maraqlarına yönəltməsin. Çünki burada Qarabağ məsələsidir. Və mən sizə dedim, burada biz Qarabağ komitəsi yaradanda onlarla paralel gedirdi bu. Onlar orada onu yaratmadı, biz burada komitəni yaradırdıq. Eyni bir prosesi biz yaratdıq, amma onlar hələ o ixtilafların içərisindən çıxa bilmirlər. Həmin o siyasi maraqlar məsələsi də var orada. Və mən inanıram ki, hökmən o siyasi maraqları kənara qoymaqla həqiqətən Qarabağın azadlığına xidmət edən bir ideya, xətt ortaya çıxacaqdır. Və mən sizə deyim ki, çox düzgün də onlar orada bir xətt götürüblər və Avropada, Avropanın dilində danışırlar. Avropaya qəbul etdirməyə çalışırlar və onların əsas tezisi ondan ibarətdir ki, nə üçün Avropa üçün İspaniyanın ərazi bütövlüyü əziz oldu, amma Azərbaycanın ərazi bütövlüyünə diqqət yetirmirlər. Niyə Kataloniya separatçılarına qarşı sərt dayandılar, amma Dağlıq Qarabağdakı qondarma rejimi bütün Amerikanı, Avropanı gəzir, qarşısına dayanan yoxdur onların. Yəni, niyə Avropa ikinci standartlı mövqeyindən yanaşır? Biz istəyirik ki, İspaniyanın ərazi bütövlüyünə sərgilənən münasibət Azərbaycanın da ərazi bütövlüyünə sərgilənsin. Çox düzgün bir nöqtəni tutublar və o sualın qabağında biz bunu Merkel'e yazdığımız məktubda da göstərmişdik. Hər yerdə də müraciətlərini eləyirlər o şəkildə. Avropada obyektiv yanaşır. Yəni obyektivlik var Avropada. Sualın qarşısında verin sualın cavabını. Verin sualın cavabını. Ermənilər sizə gəlib burada yalandan təbliğat aparırlar ki, özünü daha öz müqəddəratını təyin etmə hüququ və s. Kataloniyalılar da, Basklılar da, Şotlandlar da, Korsikalılar da öz müqəddəratını təyin etmək istəyir. Burax da Fransa buraxsın da Korsikalıları. 50 ildir, 60 ildir birbaşa silahlı mübarizə aparırlar orada. Yeni Kaledoniya var Fransanın nəzarətində. Dəniz arxası ərazilər deyirlər. 1998-ci ildə prezident rəhbərliyi Fransanın zorla onları razı saldı ki, 2015-16-cı ilə qədər bizə vaxt verin, onda sizin məsələyə qayıdacaq biz. Niyə vaxt gəlib çatıbdır, biz də o vaxtı istifadə edib cəmatı söndürüblər. Artıq o kəskinlik yoxdur, amma dövrdə 98-99-cu illərdə çox sərt şəkildə dayanırdı o məsələlər. Yəni, bax, bu paralellərlə çatdırırlar onların diqqətini, biz də onlara kömək edirik ki, bax, budur, məsələyə obyektiv yanaşmaq lazımdır. Azərbaycanda Dağlıq Qarabağda hər hansısa bir azadlıq hərəkatından söhbət getmirdi orada. Azərbaycanın torpaqlarının Ermənistan tərəfindən işğalı, onun da arxasında Rusiya dayanıbdır. Məsələnin mahiyyəti budur. Azərbaycanın parçalanmasını niyə siz hədəyirsiniz? Azərbaycanın o ərazisini parçalandılar ki, 1992-ci ilin mart ayının 5-də siz həmin şərtlərlə, martın 2-sində üzr istəyirsiniz, həmin şərtlərlə BMT qəbulləmişsiniz Azərbaycanı. Avropa Şurasında qəbulləmişsiniz həmin əraziyilə.
O ərazini pozurlar. Siz niyə buna bir gənə yanaşırsınız? Yəni, bax, Avropada o hərəkatın əsas ortaya qoyduğu şüar ondan ibarət, o da keçir, təsir edir o eşidənlərə, müraciət olunanlara. Əkib bəy, vaxt ayrıq suallarınızı cavablandırdığı üçün sizə təşəkkür edirəm. Çox sağ olun, mən də sizə təşəkkür edirəm ki, diqqətə saxlayırsınız bu məsələni. Vacib məsələdir hər birimiz üçün və bu işin, Qarabağ məsələsinin ədalətli həllində bir ağır yükdür bizim çiynimizdə. Hər kəsin rolu var, medianın da rolu var. Mən istəyirdim ki, media bu məsələdə daha çevik, daha fəal olsun. Sağ olun, təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Sağ olun, sağ olun.